Dostlar, yenidən xoş gəltdik hər kəsi Chessborn TV-də. Bu gün tarixi bir oyun var. Yəqin ki bu oyunu heç bir yerdə görməmisiniz. Teymur Rəcəbov 2002-ci ildə 15 yaşında Moskva şəhərində keçirilən Rapid turnirdə dünya çempionu Anatoli Karpovla qarşılaşmışdı. Həmin oyunu sizlər üçün bu gün analiz edəcəm. Bundan öncə kanalımızda Teymur Rəcəbovun Garry Kasparovla 2003-cü ildə keçirilən tarixi bir oyunu sizlər üçün analiz etmişdim. Kanalımızdakı həmin oyuna təxminən 90 minlərdən çox izləyici baxır və əgər siz baxmamısınızsa, videonun kartlar bölməsində həmin oyunu yerləşdirmişəm. Oyuna getməmişdən öncə dostlar, sizlər də hansı şahmatdan oyunlarını görmək istəyirsinizsə, kanalımıza bunu rəy bölməsinə yazın. Bilərsiniz, hazırsınızsa, getdik. Ağlar oyuna d4 gəlişlə başlayırlar, at f6, c4, e6, at f3, b6 gəlişlərinin ardından Antoni Karpov yeni Hint müdafiəsinə gedir. Bu müdafiədə siz məqsəd odur ki, fili b7-dən çıxarıb rəqibin piyadasının gedə-düşməsinə imkan verməməkdir. Temracov a3 oynayıb Petrosean variantına gedir. a3-dən sonra rəqibin fili b4-ə gələb 1 mir, fil b7, at c3, d5-də Karpov və piyadaları mərkəzə dəyişdirməyə təkid eləyir. cd at d5-in ardından e3 gəlib Teymuracov firin yolunu açır B5 xanası istiqamətində. Qaralar oynayır J6 fir gəlir B5-ə, rəqibin şahına hücum edir. Karpov C6 gəlir şahı müdafiə və onun içində rəqibin B5-dəki firlə hücum edir. Fir də açır A4 xanasına. Fir J7-dən arından hər iki tərəf oyunda qalasını qurur. Qala qurma, qala qurma. Teymuracov E4 gəlir rəqibin mərkəzdəki güclü atına hücum edir. a3 bc-nin ardınca artıq c üstəki piyada digər d4-dəki piyada dostunu rahat şəkildə müdafiə edir. Karpov vəziyyətdə c5 oynayaraq ağların mərkəzdəki peda strukturunu dağıtmaq istəyir. İndi d-sə vurduqdan sonra artıq rəqibin filinin yolu açılır c-piyada istiqamətində və bu vəziyyət artıq ağlar da yaxşı olmıya bilər. Ona görə də Temr Əzəbov piyadları dəyişdirməyib f-j5 oyun filini oyuna tempə daxil edir və həmçində rəqibin d8-dəki vəzrinə hücum edir. Vəzir gər d6 xanasına Topıya 1-dən sonra at C6 oynayır, Antoniy Karpov Temrecabov E5 gəlib rəqimi vəzrinə hücum edir və bununla əlavə olaraq da rəqibin J7-dəki filinin yolunu kəsir, A1 H8 yəqanlı istiqamətində vəzir qaçır C7-yə ağlar oynayır, vəzir deyir ki, A to 5 gedişin məqsədi atı C4 xanasına manevr eləməkdir, bununla əlavə olaraq da beytdəki filin yolunu açır, F3-dəki açdıqamətində top AC1 fil gəlir D5 xanasına vəzir F4-dən sonra artıq ağların növbət gəlişlərdə məqsədi fili F6-ya gətir, filləri dəyişdirmək, çünki fillər dəyişəndən sonra şah müdafiəsi müəyyən qədər də olsa zəifləmiş olacaq, bu qara xanalar hamısı boş qalacaq. Top FC8 Temuracov artıq Üçmə keçərək h4 oynayır, vəzir gəlir b7-yə, vəzirlə fil birləşirlər, h1 a8 diaqonalı istiqamətində indi at yerindən qaçsa, artıq j2-dəki piyadandan da vurmaq mümkün olacaq. Temrəcav oynayır, fil f6 filləri dəyişdirmək istəyir və bu dəyişikdən imtina edir Antoniy Karpov fili qaçır f8-ə, at a2 oynayır. Temrəcav və j2-ci piyadasına qurban verir. Məqsəd nədir? İndi əgər qaralar fil j2 vursalar, ağ var oynayır, at ş4 və növbəti g7 oynayır, at a6 şah. Qaraların Fil aşağı at vurmadan başqa heç bir çarəsi yoxdur və fil aşağı atın ardından oynayacam. Vəzir a6 1 gəşə rəqibi, vəzir j7 gələrək mat edəcəm. Buna görə də Antoni Karpov fil j2 vurmur, c d c d-n ardına mərkəzə piyadalar dəyişir, daha sonra toplar da dəyişir. c1 xanasında top c1 sebir, top c1-dən sonra nəhayət ki, fil j2 vurur, at d3 xanasına, ağa qayd etdin ki, at a6 istəyirəm. Qara varın yeganə müdafiəsi lo h5 girişidir. h5 girişindən sonra at a6 giriş artıq mənasız qalır çünki at a6 məcbur deyiləm fil aşağı at vurmağa. Şah h7-ə gələcək və rahat şəkildə müdafiəsini təmin edəcək. Ona görə də Temur Əzəbov vaxtı qaçır. E3 xanasına fil gəlir, E4-də fil də birdən sonra növbəti gedişdə artıq Temur Əzəbov vəzir C5-də fil H5 vurma barədə fikirləşməyə başlayır. Qaralar oynayır B5. Gedişin məqsədi odur ki, artıq növbəti gedişdə at sələ gəlin və atları dəyişdirim. Ağlar bu vəziyyətdə D5-ə vəzir də fil arasındakı əlaqəni kəsirlər. Ağlar qaralar e də vursalar ağların istəyi tam şəkildə həyata keçmiş olur. Buna görə də Karpov fillə beş vurur, fillə at dəyişir mərkəzdə at D5, ED-nin ardından artıq ağlar E6 oynayır. ED-nin əvəzinə vəzir D5-ə vurmaq mümkün idi, çünki vəzir D5-ə fil F3 gələrdi və rəqibin vəzir ilə topuna rentgen düzməyirdim. ED-dən sonra Temrəcabov E6 gəlir. İndi qaralar vəziyyətdə F yura bilmirlər nəyə görə? Ona görə ki, F yədən sonra ağ var oynayır. Top seyiddir və rəqimi vəzirin hücum edir. Buna görə də 7-ci xətti tam olaraq hələ keçirlər. Məsələn, vəzir qaçsadan sonra B6 xanasına ağ var oynayır, vəzir G3 və vəzir G3-dən sonra artıq G xəttindəki piyadanı müdafiə etmək mümkün deyil. Buna görə də Anatoli Karpov yaltdakı piyada qurbanını qəbul etmir və at c4 gəlib rəqibin topunun yolunu kəsir, c7 xanası istiqamətində vəzir gəlir, j5 xanasına şah şəhddən sonra temrez və fi c2 gəlir. Gəlişin məqsədi ki Növbətdə gələşdə oynayım vəzir a5-a şa, şah qatsın, ş8-ə, daha sonra vəzir a8 gəlib rəqibi mat edeyim, f j7 gəlib, qaralar müdafiə olunur. İndi vəzir a5-dən sonra şa ş8 artı vəzir a8 rəqibi mat etmək mümkün deyil. Buna görə də Teymur Rəcəbov top e1 gəlir. Nəyə görə top e1? Məsələn, hal-hazırda qaralar digər bir sadə gələşəcələr, məsələn, a6 kimi. Ağlar istir y ev, vəzir f7, daha sonra top y7, ye top yenidən düşür. 7-ci xəttə və burada daha bir rentgen hücməyə təcridirəm. Qaralar vəzir F6 vurmur, çünki mən də vururam vəzir F6. Rəqibim fili mənim vəzirimi götürə bilmir. Ona görə ki, fil bağlamadadır. Buna görə də top E1 ye yeşinə Anatoli Karpov hazırlıq görür. Top E8 gəlir. İndi E furmaq mümkündür, çünki E-dən sonra öz topunu rəqibə vermiş olaram. Temur Rəcəbov əla bir taktikanı həyata keçirərək vəzir H5 şah verir. Şah Q8-ə və filini də rəqibə qurban verib fij6 oynayır. Ha, hazırda qaralar evj vora 1 minlə, çünki evj-dən sonra oynuram vəzir j6. g8-ə ki topa hücum var. j-dəki fili bağlamaya salmışam və növbəti yerdə h5 h6 gəlib j-dəki fili də ortadan götürə. Bilərəm, gördünüz kimi çox əla bir hücum qurur Təmir Rəcəbov. Baxmayaraq ki 15 yaşındadır və rəqibi isə dünya çempionudur. Fij6-nın ardından Karpov bu oyunda özünün sonuncu yerişini edərək Ş68 gəlir. İndi fəcrlətdən sonra səsim məqsəd odur ki, ya E furum ya da fir F7 və rəqəbə 2 qaç zərbə edim, həm şahın həmçindəki topa şah gəlir. F8-ə və oyundakı E7 gəşi oyunun ən son gedişi olur. 7 gedişindən sonra Karpov 15 yaşındakı Teimurəzova əlinu uzadıb təslim olur nəyə görə? Çünki bu vəziyyətdə artıq şah gə 8-ə qaçsa, vəzirə şət gəlib mat eləyəcəm. Yox, əgər top 7-də vursa, vururam fil 7, şah yenidən gə 8-ə qaçan bir bir də təkərirəm, vəzirə şət, matdır. Şah yə 8-dən sonra fil e 7-də, şah, şah gəlir də 7-yə və fil də 5-dən sonra artıq burada darmadağındır qaralar, vəzirə hücum var, rəqibin şahı artıq mərkəzdədir və bir neçə gəlişə qaraları mat eləmək mümkündür. Məs buna görə də Anatoli Karpov 7 yaşından sonra rəqibinə təslim olur və Temur Rəcəbov dünya çempionu olan Anatoli Karpovu məğlubiyyətə uğradır. Və sonda dostlar, bu cür videoların davamını istəyirsinizsə, videonu bəyənib, qana abunə olmağı unutmayın, bildirişləri açsanız da. Əhəllər, kimlərin oynanığını görmək istəyirsinizsə, bizim kanalımızda rəy bölməsində yaza bilərsiniz. Sağ olun, gələn görüşlərdə.